Keçən videolarımızda sizlərə smartfon ailəliyi başda olmaqla ailəliyin bir sıra növündən danışmışdıq. Bütün növ ailəliklərin insanların mənəvi, fiziki varlıqlarına zərər verdiyini nəzərə alsaq, bugün sizlərə həmişə çox aktual olan bir ailəlikdən danışacağıq. Narkotik ailəliyi. İnsanlar narkotiki müxtəlif növlərindən istifadə edərək müxtəlif həzz zirvələrinə çatmağa cəhd göstəriblər tarix boyu. Eyni zamanda paralel olaraq narkotik maddələrdən tibbi müalicədə geniş istifadə olunur və olunur. Bunlar arasında çox kiçik fərqi başa salaraq videomuza başlaya bilərik. İnsanlıq tarixi boyu ən çox istifadə olunan və insanların həzzin zirvəsinə çatmasına ən çox yardımcı olan maddələrdən biri eroindir. Aidatçilərin eroindən istifadəsinin yanı sıra bir də ona oxşar və tibbi məqsədlərlə istifadə olunan morfində mövcuddur. Müxtəlif cür bədən xəsarətlərində və ya aldığımız hər hansı zərbədə bizə həkimlər tərəfindən sakitləşdirici kimi yerilən bir maddədir morfin. Kimyəvi cəhətdən onlar arasında bir fərq olmasa da, morfin daha təmiz, belə desək, premium eroindir. Çünki küçələrdə satılan və harda istehsal olduğu bilinməyən eroinin tərkibinə müxtəlif qatqılar qatıldığı halda belə, morfin saf şəkildə istehsal olunan və tibbi qaydada tətbiq olunan bir maddədir. Hər nə qədər də daha saf və daha effektiv olsa da, indiyə qədər kimisə əməliyyatından sonra morfindən asılı qaldığını çox eşitməmsiz yəqin ki. Belə bir şey qulağa hər nə qədər absurd gəlsə də, çox uzaq ehtimallarda bu mövcuddur. Ya da kimisə əməliyyatının ardından küçəyə çıxıb eroin əldə etmək istəməsi də eyni dərəcədə uzaq ehtimaldır, əgər əvvəlcədən bundan istifadə etmirsə. Bəs ailəliyi yaradan əsas faktor roluna nə dayanır? Gəlin bir qədər onlara nəzər salaq. İnsanların narkotiklərlə bağlı əsas təcrübələri 20-ci əsr eksperimentlərinə əsaslanır. Bu isə daha çox təcrübəsiz insanlar vasitəsilə mümkün olur. İlkin olaraq onu da qeyd edək ki, hər nə qədər də individual xarakter daşısa da, narkotik maddə ailədəçiliyinin başlaması üçün bədənin onu 21 gün ard-arda qəbul etməsi vacibdir. Fərqli bədənlərdə bu proses fərqli cür cərəyan edə bilər, lakin qəbul edilmiş ümumi qanuna uyğunluq bu cürdür. Bəs insanları buna sürükləyən nədir? Gəlin bayaq qeyd etdiyimiz təcrübə sualları vasitəsilə bu suala aydınlıq gətirək. Bir qrup alim 20-ci əsrdə bir sıçanın yerləşdirildiyi qəfəsə su və eroin qoyaraq onun hərəkətlərini izləyir. Sıçan hər gün bu maddədən istifadə etməyə başlayır və ona hər gün daha böyük maraq göstərir. Qısa müddət sonra isə yüksək doza səbəbilə həmin sıçan ölür. Bundan sonra başqa bir təcrübəni isə psixoloq professor Bruce Alexander 1970-ci ildə həyata keçirir və keçirdiyi təcrübə vasitəsilə özündən əvvəlki eksperimenti tənqid edir. Onun fikrinə görə canlıya qəfəsdə yalnız su və eroin seçimi qoyulması başdan-başa absurddur. Onun yenilədiyi təcrübə isə yenə sıçanlarla keçirilir. Lakin əvvəlkindən fərqli olaraq bir qrup sıçanın toplaşdığı qəfəsdə onlar üçün mini cənnət yaradılır. İstədikləri qədər yemək, su, onların marağını cəlb edəcək oyun topları və eyni zamanda hər iki cinsdən sıçanın olması onların cütləşə bilmə ehtimalını da yaradır. Qəfəsdə eroin də olur. Təqribən bir ay davam edən təcrübədə heç bir sıçan eroinə yaxın durmur və bu baş verirsə də bir dəfədən çox olmur. Bu minvalla heç bir sıçan doza səbəbindən ölmür. Təcrübələr bizə real həyatla bağlı əsas teoriyalar verir və buna görə də onları göz ardı etmək qətiyyən düzgün deyil. Bugün bu iki kiçik təcrübə vasitəsilə əslində insanların narkotikə sürükləyən faktorları göz önünə gətirə bilirik. Bəzilərimiz bu təcrübənin yalnız sıçanlarla bağlı olduğundan insanlara fərqli təsir göstərəcəyini düşünürüksə, yanılırıq. Gəlin, birlikdə baxaq. Amerika əskərlərinin Vietnam müharibəsi zamanı nə qədər əziyyət çəkdiyi ilə bağlı bir sıra sənədli filmlər, kinolar, kitablar tapa bilərsiniz. Bu müharibə zamanı çətin həyat şəraiti ştatlardan gələn cavanların həyata nifrət etməsinə səbəb olmuşdu. Bərbad istilər, zəhərli həşəratlar, bataqlıqlar və s. Bu, sadəcə icebergin görünən hissəsidir. Həmin anlarda onlara eroin kömək edildi. Eroin vasitəsilə onlar o çətin həyat şəraitini bir qədər göz ardı edə bilirdilər. Hər kəs bu gənclərin abişə qayıdarkən ümumi kriminallığa mənfi anlamda təsir göstərəcəyini və onların xəyalları bəcəyən Amerika həyatını cəhənnəmə çevirəcəyini düşündüyü halda bu baş vermədi. Geri dönən əsgərlərin 95% narkotik ailəliyinə əsir düşmədi və bundan qurtuldu. Normal sosial həyatlarına geri dönən insanlar bayaqçı sıçan örnəyi kimi eroinə və ya o qəbildən maddələrə ehtiyac duymadı. Bax, budur narkotik əsas sürüşləyici faktorlar. Düzgün həyat tərzinin seçilməməsi və bəzi hallarda elə bizim də bu cür ailəlik yaşayan insanları izolə etməyimiz və onlardan uzaq gəzməyimiz. Biz bu minvalla özümüzü qorumuş kimi görünürük.
lakin onların bu prosesin sonunda daha da psixoloji çökəcəyindən xəbərsiz yaşayırıq. Narkotik və digər aləllər fiziki deyil, zəhinsəl problemdir iş növbədə. Ondan yaxa qurtarmaq da elə fiziki deyil, zəhinsəl bir prosesin sonunda başlaya bilər ilkin olaraq. Dünya praktikasında narkotik maddə istifadəçilərini həbsə atmaq və ya onları mənəvi olaraq heç də yaxşılaşdırmayacaq xəstəxanalarda yerləşdirmək geniş yayılıb. Bəs bu, həmin şəxsləri islah etməkdirmi? Yoxsa sadəcə olaraq qanayan barmağı kəsməkdən başqa bir şey deyil? Bax, bu anlamda dünya hazırda iki yerə bölünür. Sənin hansı mövqədə duracağın isə çox önəmlidir, əziz izləyici. Həm sənin üçün, həm ailən üçün, həm cəmiyyət üçün, həm də bu cür ailəliyə yeniş düşənlər üçün.